Arıçı Familin şah balı öz keyfiyyətinə və dadına görə kəskin fərqlənir. Təmiz, faydalı və min bir dərdin dərmanı olan bu balı əldə etmək istəyirsinizsə, nömrə ilə əlaqə saxlayın. Çatdırılma pulsuzdur. 22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bu videoda sizə gündəmin əsas xəbərini təqdim edəcəyik. Ermənistanda əsir götürülən Anar Məmmədovla bağlı dəhşət doğuran faktlar üzə çıxıb. Onun Ermənistana hansı səbəbdən keçdiyi məlum olub. Bildirilir ki, Anar Məmmədov 2020-ci ilin 11 mart tarixində Gədəbəy rayonunda 1996-cı il təvəllüdlü Həsənova Qəşəng Ramazan qızını öldürüb. Daha sonra isə Ermənistana qaçıb. Sitat. Ermənistanın Geqarkunik vilayətinin Artanis kəndində əsir götürülən Anar Məmmədov 28 yanvar 2021-ci il tarixdə Rusiya sülh məramları tərəfindən Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinə təhvil verilir. Onun barəsində Azərbaycan Respublikasının qəsdən adam öldürmə və Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədini müəyyən edilmiş sənədlər olmadan və ya dövlət sərhədinin nəzarət buraxılış məntəqələrindən kənarda keçmə maddələri ilə cinayət işi açılıb. Qeyd edək ki, qətlə yetirilən 1996-cı il təvəllüdlü Qəşəng Həsənova və hadisəni törədən Məmmədov daha əvvəl evli olublar. Qəşəng Həsənova boşandıqdan sonra Anar Məmmədovla Novosaratovkada yaşamağa başlayıb. O, bəzi hallarda tanış olduğu şəxsləri Anarın evinə gətirib. Qətl hadisəsinin baş verdiyi tarixdən bir gün əvvəl isə Anar Qəşəng ilə birlikdə ikincinin anasına məxsus Daryurdakı evdə olub. Bu zaman qonşuluqda yaşayan şəxs həmin evi ayaqqabı ilə daxil olub. Anar həmin şəxsin yaşlı qadının evinə ayaqqabı ilə daxil olmamasını bildirib. Bundan bir gün sonra isə Novosaratovkadakı evdə Qəşəng Anara ötən gün baş vermiş mübahisəni irad tutaraq onu söyüb. Qəşəngin onu söyüb təpiklə vurmasından sonra Anar onu döyüb başını evdəki sərt əşyalara çırpıb. Qadının öldüyünü gördükdən sonra o Ermənistan sərhədinə doğru gedib və postlardan yayınaraq qarşı tərəfə keçib. Orada isə erməni hərbçiləri Anar Məmmədova əsir götürüblər. Anar Məmmədovun Ermənistana keçməsi dəqiqləşdikdən sonra Azərbaycan onu Interpol xətti ilə beynəlxalq axtarışa verib. Yekun nəticədə o Azərbaycana təhvil verilib. Sosial şəbəkələrdə Anar Məmmədovun məşhur bir şəxsin övladı olduğu deyilsə də bu iddia təkzib edilib.